İrəvanda keçirilən Təhlükəsizlik Şurasının iclasında Ermənistanın Milli Təhlükəsizlik Strategiyasının müzakirəsi zamanı bu ölkənin bölgədə sülh və təhlükəsizliyə birbaşa hədət törədən təcavüzkar siyasəti baş nazir Nikol Paşinyanın dilindən növbəti dəfə etiraf edilib. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış torpaqlarına qarşı əsassız ərazi iddialarını beynəlxalq hüququ kobudcasına pozaraq hərbi işğalı əsaslanan siyasətini ölkənin milli strategiyasında əks etdirən Ermənistan bölgədə ciddi təhlükə ocağı olaraq qalmaqdadır. Bu barədə Riala daha ətraflı Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən bildirildi. Ermənistan rəhbərliyinin Azərbaycanın hərbi işğal altında saxladığı ərazilərində dırnaqarası suverenlik iddiası, işğalçı siyasətinin nəticələrinin qorunub saxlanılmasının, münaqişənin həlli üzrə aparılan danışıqların məqsədi kimi müəyyən edilməsi, bu ölkənin münaqişənin həlli prosesinə ciddi əngəl törətdiyini və beynəlxalq ictimaiyyətin qərar və qətnamələrinə hörmətsizlik nümayiş etdirdiyini açıq şəkildə göstərir. Ermənistan rəhbərliyi anlamalıdır ki, hazırda apardıqları siyasətə görə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsində tamamilə tək qalıblar. Beynəlxalq reallıqlardan uzaq və sadəlöv milli təhlükəsizlik strategiyası iflasa uğrayan daxili siyasəti sakitləşdirmək cəhdindən başqa bir şey deyildir. Beynəlxalq tanınmış əraziləri, o cümlədən müvəqqəti işğal altında olan Dağlıq Qarabağ və ətraf rayonları da daxil olmaqla ərazi bütövlüyünü və azərbaycanlı məcburi köçkünlərinin öz evlərinə geri qayıtmasını təmin etmək üçün Azərbaycanın cavab tədbirləri beynəlxalq hüquqa, BMT nizamnaməsinə, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə və ölkə konstitusiyasının ona verdiyi haqqa əsaslanır. Bölgədə artan gərginliyin məsuliyyəti isə bilavasitə işğalçı Ermənistanın üzərindədir.